Salam, Kanal 13-ün efirində mən Lamiya Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. 2021-ci ilin birinci iş günündə hökumətin birinci işi ölkədə həyalin geniş istifadə etdiyi AI-92 benzininin və dizel yanacağının qiymətini artırmaq oldu. Tarif Şurası SOKAR'ın müraciəti üzrə AI-92 benzininin pərakəndə satış qiymətini 11,1% artıraraq 1 manata çatdırıb. Ölkədə xüsusilə kənd təsərrüfatında geniş istifadə edilən dizel yanacağı isə bundan 3 dəfə artıq 33,3% artaraq 80 qəpiyə çatdırılıb. Bu artımdan sonra ölkəmizdə AI-92 benzinin qiyməti təxminən 60 sentə, dizel yanacağının qiyməti isə 47 sentə yüksəldi. Yeri gəlmişkən, SOKAR bir müddət əvvəl 7 qəpikdən 20 qəpiyə qaldırdığı qaz qiymətlərini də yenidən qaldırmağa cəhd göstərib, lakin Tarif Şurası hələ gözləmə mövqeyi tutub. Azərbaycanda və Ermənistanda əsirlikdə olan şəxslərin siyasi açıqlanıb. Beynəlxalq münasibətlərin təhlili mərkəzində keçirilən mətbuat konfransında əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar Dövlət Komissiyasının işçi qrupunun rəhbəri İsmail Axundov deyib ki, əsir və itkin düşmüş vətəndaşlarla əlaqədar Dövlət Komissiyası tərəfindən həyata keçirilmiş tədbirlər nəticəsində 12 hərbi qulluqçumuz və 2 mülki şəxs əsirlikdən azad edilib. Onun sözlərinə görə hazırda 2 mülki şəxs erməni əsirliyində saxlanılır, Azərbaycanda isə 5 erməni əsirli şəxs saxlanılır. Onlardan ikisi hərbi, üçü isə mülki şəxsdir. Onlar barədə Beynəlxalq Qızıl Xaç Komitəsinə məlumat verilib. Ermənistanın təcavüzü nəticəsində ziyan çəkmiş vətəndaşlara maddi yardım göstərilməsinə başlanılıb. Bu barədə Nazirlər Kabinetinin mətbuat xidməti məlumat yayıb. Məlumatda deyilir ki, sentyabrın 27-sindən başlayaraq Ermənistan Silahlı Qüvvələrinin Azərbaycan Respublikası ərazisinə təcavüzü nəticəsində mülki əhaliyə, dövlət əmlakına, o cümlədən infrastruktur obyektlərinə, habelə sahibkarlıq fəaliyyəti subyektlərinə dəymiş ziyanın aradan qaldırılması ilə bağlı Azərbaycan Respublikasının Prezidentinin 6 noyabr 2020-ci il və 14 dekabr 2020-ci il tarixli sərəncamlarının icrası prosesi yeni mərhələyə daxil olub. Artıq Prezidentin ziyan dəymiş vətəndaşları ilkin maddi yardım verilməsi haqda 14 dekabr 2020-ci il tarixli sərəncamının icrasına başlanılıb. Azərbaycan Fövqəladə Hallar Nazirliyi ilə Rusiya Mülki Müdafiə, Fövqəladə Hallar və Təbii Fəlakətləri nəticələrinin aradan qaldırılması üzrə Nazirliyin əməkdaşları Ağdamda birgə hazırlıq kurslarına başlayıb. Məlumata görə təlim 45 gün davam edəcək. Təlim iştirakçıları minadan təmizlənəcək ərazinin reliefini mənimsəmək, mina təmizləyən robot və digər texnika vədanlıqların iş prinsipi ilə tanış olacaqlar. Eyni zamanda Rusiyalı mina axtaranlar ərazilərin minalardan təmizlənməsi üçün istifadə olunan qurğuların və texnika avadanlıqların üstünlükləri barədə məlumatlandırılacaqlar. Yaxın günlərdə Moskvada Azərbaycan, Ermənistan və Rusiya liderlərinin iştirakı ilə üçtərəfli görüş keçirilə bilər. Bu barədə Interfax diplomatik mənbələri istinadə məlumat yayıb. Azərbaycan Prezidenti, Rusiya Prezidenti və Ermənistan Başnazirinin Rusiyada üçtərəfli görüşü planlaşdırılır deyə məlumatda qeyd olunub. Bildirilib ki, summit yeni il tətilindən sonra baş tuta bilər. Ehtimal olunan tarixlərdən biri də 11 yanvardır. Məlumatla bağlı hələ ki, rəsmi təsdiqləmə yoxdur. Xatırladaq ki, əgər görüş baş tutarsa, bu İlham Əliyev və Nikol Paşinyanın Ermənistanın 2-ci Qarabağ müharibəsindəki məğlubiyyətindən sonra ilk görüş olacaq. Ermənistanda itkin ailələri yenidən Paşinyanın oturduğu binanın önündə aksiya keçiriblər. Ermənistan kütləvi informasiya vasitələri xəbər verir ki, aksiyaçılar övladları haqda məlumat ala bilmədikləri üçün etiraz ediblər. Paşinyanın da oturduğu hökumət binasının önündə keçirilən etiraz aksiyasında onlarla itkin erməni hərbi qulluqçusunun ailə üzvləri qatılıb. Aksiyaçılar sonda baş nazir Nikol Paşinyana istifa tələbi irəli sürüblər. Bundan sonra aksiya təhlükəsizlik qüvvələri tərəfindən dağıdılıb. Etirazçılara etkilərlə bağlı səbr etmək tövsiyə olunub.
İranda Qasim Süleymaninin ölümü ilə bağlı hüquqi prosedurlara başlanılıb. İraqda daxil olmaqla 6 ölkə ilə bu sahədə əməkdaşlıq ediləcəyi deyilir. Trump, Pentagonun vəzifəli şəxsləri və İraqdakı ABŞ hərbiçilərindən ibarət ümumilikdə 48 nəfərlik siyahı Süleymaninin öldürülməsində ittiham edilərək Interpola verilib. Qeyd edək ki, Qasim Süleymani 3 yanvar 2020-ci ildə İraqın paytaxtı Bağdat şəhərində hava hücumu nəticəsində öldürülmüşdü. Prezident İlham Əliyev Azərbaycan Respublikasında 2021-ci ilin Nizami Gəncəvi ili elan edilməsi haqqında sərəncam imzalayıb, bununla bağlı Prezidentin rəsmi saytı məlumat yayıb. Sərəncam əsasən Azərbaycan Respublikasının Nazirlər Kabineti Nizami Gəncəvi ili ilə bağlı tədbirlər planı hazırlayıb həyata keçirəcək. Qeyd edək ki, 2021-ci ildə dahi şair və mütəfəkkir Nizami Gəncəvinin anadan olmasına 880 illiyə tamam olur. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.